Ya Allah, salam hörmətli izləyicilər, hardayıq? Mehtabadda. Tam Ocaq restoranının yanında. 4 saylı məktəbə yaxın bir ərazidə, mərkəzi yolun üstündə qarşısına qədər asfalt, geniş bir məhəllə, mərkəzi kanalizasiya, paket kupça. O belə 2 mərtəbəli evdir, yanlarına keçməyə yeri var. Çox yaxındır, düşən kimi asfalt yoldur. Və burada belə yayda oturub dincəlmək üçün belə yerimiz də var. Hə, burada belə bunun mətbəxi var. Belə geniş qonaq otağını da götür qardaş. Hə, ümumi sanuzel o belədir. Hə, buranı da qladovka kimi istifadə eləyə bilərsiniz. Düz yolun üzərində. 155 min manat. İki mərtəbə. 2 mərtəbə Burada harda dəniz yolunun üzərində. üzərində. Burada bir yataq otağı, bir yataq otağı, buradan balkona çıxış da var. Burada da belə bir yataq otağı var. Dostlar, 155 min manat. Hə, bu da ümumi sanitar qovşağı. Kimə maraqlı olsa 050 798 98 99 takip üzrə yazın inşallah.